Bizim söhbətimiz indi edəcəyimiz söhbət çox maraqlıdır və düşünürəm ki, həm də çox çətin bir idman növüdür. Bu barədə söhbət edəcəyik. Söhbət təbii ki, alpinizmlə gedir. Dünya şöhrətli alpinist İsrafil Aşurlu, xoş gördük, xoş gəlmişsiniz. Və qeyd etmək istəyirəm ki, İsrafil Aşurlu yeni zirvələri fəth edib. Broad Peak zirvəsi, Pakistan, Elbrus, Rusiya və digər zirvələr bu haqda söhbət eləyəcək. Maraqlı söhbətimiz olacaq. Və sözün əsl mənasında dağdan bugün düşmüş Rinat bizim qonağımızdır. Xoş gördü. Rinat eyni zamanda buza dırmanma. Bu çox maraqlıdır. Bu buza dırmanma idman üzrə dəfələrlə Azərbaycan çempionu adına qazanmış alpinistdir. Xoş gördü Rinat bəy, xoş gəlmişsiniz. Yəni sözün əsl mənasında dağdan dünən düşmüş adam deyəndə, yəni xətrinizə dəymədi hər halda. Dünən gəlmişsiniz, dünən düşmüşsünüz dağdan. Necə oldu? Bu barədə biraz danışardınız. Bəli. Bəli. Yəni sualın cavabı bəli. Bəs hansı dağdaydınız? Necə getdiniz? Hara getdiniz? Lenin zirvəsindən axırıncı dəfə, yəni Lenin zirvəsində idim. Pamir dağları 7134 metrə. Bu illəri o mənim, yəni fəth elədim ikinci 7000-lik bir zirvədir. Ondan qabaq isə Xantengir zirvəsi və Qərəbə zirvəsinə cəhd eləmişdim. Qərəbə zirvəsində isə 7000, hündürlüyü 7439 metrdir. Onun 7250 metrdəsinə kimi qalxdıq və hava şəraiti çox kəskin dəyişdiyi üçün, pis olduğu üçün biz enməli olduq. Birinci cəhdimiz də alınmadı. Əslində çox qorxuludur. Yəni təhlükə dediyim burada hər an ola bilər də, düzdürmü? Bəli, yəni buza dırmanma ümumiyyətlə biraz çətindir. Həmin dağda yəni buza dırmanma da var, yəni qaya dırmanma da olur və çox mürəkkəb bir və çətin bir dağdır. Və qalxdığın müddət ərzində, yəni hər atdığın addım yəni təhlükəlidir. Mən təbii ki, bilirəm ki, hər kəsin bu marağı, yəni bu maraq haradansa gəlir də, yəni bir ilk dəfə deyil ki, siz getdiniz, bu maraq haradan gəlir? Necə oldu ki, Rinat bəy, bura maraq yəndə, alpinizm marağı haradan gəlir sizə? Bu çox təsadüfü bir şəkildə ilk zirvəm Lenin zirvəm oldu. 7134 metr hündürlüyü olan 10 il bundan əvvəl elə oldu ki, məni həmin ekspedisiyaya qoşuldum. Və ondan sonra həmin zirvəyə qalxandan sonra bütün həyat dəyişdi və deyək ki, yəni dağları daha çox, yəni məni cəlb eləməyə başladı. İsrafil bəy, siz də bir daha xoş gördük. Qar bəbir titulunu almışsınız. Mən istəyirəm ki, bu titulu necə almışsınız, bu titulu necə qazanmışsınız və neçə ildir artıq alpinizmlə məşğulsunuz? Alpinizmlə 23 il məşğulam mən. Qar bəbiri də titulu almaq üçün alpinist Pamirdə və Çənşəndə yerləşən bir zirvəyə keçmiş Sovet ölkənin ən yüksək zirvələrinə qalxmalıdır. Deməli, bu Lenin piki, Xantengri piki, Karjinevski, Komunizm, yeni ad Şahsmayıl Samani zirvəsi və ən mürəkkəb, ən çətin Pobeda, Qələbə zirvəsinə qalxmalıdır. Və ondan sonra Qarbəbiri titulunu alır. Sizdə necə oldu? Necə oldu ki, məsələn, alpinist oldunuz və bu maraqlar haradan gəlir və siz müntəzəm olaraq təhlükə ilə rastlaşırsınız? Hətta bildiyimə görə siz Rumun alpinistə yardım eləmişsiniz. Biz istəyirdik ki, bu hekayəndə bizə danışasınız ki, necə oldu, necə baş verdi bu? 1999-cu ildə mənə dəvət eləyiblər trekkingə, Hindistanda yerləşən dağlara. Mənim heç xəbərim yoxdur, trekking nədir? Dağdan da xəbərlərim azdır. Ümumiyyətlə, bu idman növü nədir? Öncədən 1-2 il bundan qabaq oxudum, maraqlı bir məqələ oxudum jurnalda Everestin haqqında və düşündüm ki, bu şansdır, gedin baxım, cəmat niyə görə dağlara gedir və belə alındı ki, bundan sonra dağ xəstəliyi mənim möhkəm tutdu, indiyə kimi saxlayır.
bugünə kimi davam edirəm, imkan olan kimi dağları gedirəm, yürüşlərə. Amma sonuncu ekspedisiyada, böyük ekspedisiyada Pakistanda, bəli, hücumət çıxanda həmin vaxt, ən vaxt mən gördüm ki, Rumıniyadan alpinist yamacda oturub, çox pis vəziyyətdə, 7700 metrədə, susuz, yeməksiz bir gecə yamacda qalıb, çox pis vəziyyətdə və mən beləcə qərara gəldim ki, zirvəyə qalxmaq şansıyla vidalaşırım və ona kömək edeyim. Çünki bu etik bir sual idi. Ya öz ambisiyalara dalınca gedmək, ya da ki, insana kömək edir. İnsanı xilas edəmək. Və mən düşünürəm ki, həm təcrübəm, həm bacarığım çatdı ki, mən buna kömək edeyim. Neçə günlər fəth edirsiniz, məsələn, bir zirvəni? Çünki mən xatırlayam, bir dəfə Everest kimi olsa, Everest kimi bir neçə filmlər var da, ki, o 96-cı ildə baş verən o hadisələri canlandırır. O filmə baxanda, həqiqətən, yəni, mən maraqlı gəlmişdir. Yəni, insan özü, yəni, istəyir, yəni, gedir ona, o yola bilir ki, təhlükələr olacaq. Bilir ki, hətta getdi var, döndü yoxdur, amma insan buna, nədir ki, bu necə çəkir insanı ki? Və neçə günlə fəth edirsiniz? Sual çox da əslində, nə qədər sual var məndə? Zirvədən asılıdır və sizdən asılıdır. Və hansı şəkildə siz zirvəyə qalxırsınız? İdman şəkili yoxsa komersiya şəkilində qalxanda? Komersiya şirkətin üzvləri çoxsu əlavə oksigen istifadə edirlər və onlara kömək edənlər var. Nepalda Şerpa var, Pakistanda da, Pakistan yüksəllikdə yaşayan millət, onlar da kömək edirlər. Hambal kimi yük daşıyırlar orada və çadırları qoyurlar, yeməkləri pişirirlər onlar üçün. Əgər idman şəkildə gedirsə, hər şeyi özünüz edirsiniz və bu biraz çox vaxt alır. Misal üçün, 37-ci gün Bakıdan çıxandan sonra 37-ci günə və ana kampa çatandan 24-cü gündən sonra mən Broad Peak zirvəsinə uğurlu çata bildim, qalxa bildim. Everest üçün bir ay vaxt lazımdır hazırlaşma prosesi üçün. Bir ay? Bir ay, bəli. Əgər siz oksigensiz gedirsiniz, öyrəşmək lazımdır. Əgər siz ondan əvvəl hansı ki bir zirvəyə qalxmışsınız, yüksək zirvə, sizdə aklimatizasiya var. Ona görə sizə az vaxt lazım olacaq. Məndə 2019-cu ildə Manasluya, bu da 8 milin bir dağdır, mən 15 günə qalxmışam, oksigensiz və şerpasız. 15 günə? 15 günə. Rinat bəy, siz də Pobeda zirvəsində qalxmışsınız, 7.439 metrdir. Və siz neçin müddətə qalxdınız? Pobeda qalxdınız. Pobeda'ya zirvəni biz vura bilmədik. Biz 7.250 metrdən dönməli olduq və bizim qalxmağımız... Yemək falan qutarmışdı, nə olmuşdu? Yox, hava kəskin dəyişdiyi üçün. Soyuq idi. Çox, 3-4 gün ərzində hava çox pis dəyişdi və biz güclən düşdük. Və 7.000 hündürlüyü də biz soyuq gecə keçirdik. Yəni, çadırsız, heç nəsiz, yəni, əlimiz, belə deyilək, qar mağaramızı qazdıq, yəni, orada gecəni keçirmişik. Səhər açılsın, yenə aşağı enmək üçün. Qar mağarası deyirsiniz, açıq, indi bir çoxlarına da güman ki, maralı gələcək. Orada bəzən deyirlər ki, isti olur ki, yoxsa necə? Bəli, yəni, qar mağarası çadır daşımaqdan, yəni, yuxarı çadır... Onda siz bilə-bilə götürməmişdiniz ki, orada qar mağarası quracaq və rahat çəkəcək. Yox, onu biz bilə-bilə, yox, yəni, biz fikirləşirdi, zirvəyə gedib çatıb düşəcək, acaq, hava çox pis dəyişdiyi üçün, yəni, bizim yerimizə çox böyük bir əngəl olur. Yəni, sən yeriyə bilmirsən, heç nini görmürsən, küləy səni hər an, yəni, dağdan götürüb ata bilər. Ona görə həm də gecəyə düşdüyümüz üçün məcbur olduq ki, yəni, orada gecəmizi keçirdik. Alpinist ilk olaraq nəyi bilməlidir, hansı qaydalara riayət eləməlidir ki, ən azından heç olmasa o təhlükələrin biri əlləlliyi olsun da, yəni, minimallaşdıra bilsin. Nə etməlidir bunun üçün? Təhlükə hər an var orada. Yəni, sən dağa getdiyin zaman, yəni, orada olduğun zaman təhlükə, qar uçqunu ola bilər, daş gələ bilər. Sadəcə belə sənin biliklərin
qar uçuquna düşməmək üçün, yəni qar çoxdursa, yəni hansı hissə yamaclarda, sənin getdiyin yolda həmin yamaclardan qar uçuquna olacaqsa, yəni belə riskləri yəni bilə-bilə etməməlisən. Elə vaxtlar olur ki, yəni risksiz, yəni zirvə, zirvəyə çatmaq mümkün deyil. Elə zamanlar olur ki, yəni sən risk edirsən, gedirsən. Sonra buzlaqların üstündə gəzdiyin zaman qaydalar çoxdur, hansı ki, yəni sən riayət eləməlisən, ipdə gəzməlisən, hər an yarğanlara düşə bilərsən, hansı ki, dibi qaranlıqdır, çünki görsənmir, onun üstü qarla örtülü olur. Yəni hər an təhlükəlidir elə bir dağlarda. Sadəcə sən özün çox ehtiyatlı olmalısın. Dözümlü olmalısın. Dözüm çox vacib məsələdir. Özünüzlə hər hansı bir dərmanlar falan götürürsünüz ki, təzyiq ölçməyə falan bunları edirsiniz İrvanz Bey? Bəli, yəni həm nəbzidir, nəbzi ölçməyə, həm oksigen. Sonra nə götürürsünüz? Qandakı oksigeni ölçən cihaz. Ölçən cihazdır. Dərmanlar hansı ki, yəni olur diş ağrısı üçün, baş ağrısı üçün, yəni belə dərmanlar. Bint, nə bilim, spirt, bunlar da hamısı mütləq şəkildə sizin gigiyenik, yəni salfetkalar, hə, bu sırf yəni hər hansı bir çətin vəziyyətə düşdüyün zaman sənə belə deyək, bir iynə lazımdırsa, yəni hansı ki, adrenalin doping, belə deyək, adrenalin zat iynə lazımdırsa, hə. Dostlar, çox maraqlıdır. Yəni, mən hələ də indi otururam fikirləşəm, yanmışam fikirləşəm ki, insan özünü təhlükəyə atır və buna sizi nə vadar edir? Sabir bəy, mən bilirəm ki, bir çox hallarda komanda şəkildə, yəni bir nəfər qalxmır da, yəni 5-6 nəfər yığışır və birlikdə qalxırlar. Amma sizin tək qalxdığınız təcrübəniz də var bildiyimə görə, düzdürmü? Bəli. Necə olub ki, tək qalxmağa, tək getməyə qərar verdiniz və hansı zirvəni fəth eləmişsiniz bu anda? Misal üçün sonuncu Broad Peak elə oldu. Neçə metr hündürlük? 8051 metrə. 8051 metrə qalxdınız tək? Tək. Təhlükəli deyildi? Təhlükəli idi. Amma nəsə, başınıza hadisə gəlsə, heç kim kömək eləməyəcək axı, necə olur bu? Qarşımda bir seçim yoxdur axı, ya mən aşağı getməliyim, ya yuxarı. Çünki üçüncü kampda olan alpinistlər, bu Rumıniya alpinisti biz aşağı sala bildik, üçüncü kampa. Və gələn günü kampda kim vardı düşərgədə, başlayıblar. İki gün ərzində bu Rumıniya alpinisti aşağı düşərtməyə kömək eləyirdilər. Mənim də sonuncu şansım idi ki, zirvəyə cəhd edim. Niyə görə? Çünki bir gündən sonra hava tam dəyişilməli idi. Güclü küləy və qar gəlməli idi. Bu da qar uçqun təhlükəsi izinə görə ondan sonra zirvəyə çıxmaq imkan verir. Çətin ki, olar. Mən tək qaldım, tək qaldım və məcburdum gedməyə. Sadəcə mən GPS navigatoru qoşdum ki, hər şey ola bilər də. O GPS navigatoruna siz əlaqə saxlaya bilirsiniz. Hər ehtimala qarşı bu peak pager kimidir. Deməli, orada tracker göstərir, hər 10 dəqiqədən, hər 5 dəqiqədən sonra göstərir İsrafil Aşurlu haradadır və necə, hansı sürətlə qalxır. Və ən yaxşısı o idi ki, onlayn rejimdə, Facebookda mən izləyə bilərdilər kim istəyir. Yəni, açmışdınız onlayn və gedirdiniz? Onlayn siz seçirsiniz, ya Twitter, ya Facebook seçirsiniz, onu göndərir oraya, bütün geonöqtələri göndərir və indi də açmaq olar və görmək həmin günü nə vaxt harada olmuşam, düz zirvəyə kimi. Bir də mən fikirləşirdim ki, artıq günləri qalmışam, gün qalmışam dağda və mənim şarjlarım, rasiyanın, telefonun, saatların şarjı bitirdi. Amma bu balaca peak pager, demək olar ki, GPS ləvəzimat, güclü işləyirdi və axıra kimi göstərir, nə vaxt qalxdım, nə vaxt düşdüm. Sonuncu şəkilləri telefonla eləyəndə, zirvədə duranda görürüm ki, telefon da söndü, saat da söndü. Rast edim, işləmir, amma bu işləyirdi, göstərir də ardı. Sualım çoxdur və istəyirəm ki, qısa-qısa cavablandırsanız, qalxmaq çətin deyilsə düşmək? Düşmək. Düşmək daha cəhəndir. Niyə görə? Yəni, sürüşmə ehtimalına görə. Həm də sürüşmək, ona da ibarətdir ki, siz zirvəyə
təcrübəsiz alpinist zirvəyə gedəndə çox güc verir və fikirləşmir ki, elə aşağı emel lazım olacaq və bütün gücləri verir. Psixoloji də onun üçün böyük motivasiya verən bir məsələdir ki, mən zirvəyə qalxdım. Fikirləşmir ki, elə düşmək lazımdır. Və ola bilər ki, yorğun vəziyyətdə, qaranlıqda aşağı düşəndə başına bir iş gələ bilər. Oksigenlə qalxanlar çox istifadə edirlər oksigeni. Düşəndə, aşağı düşən vaxtı da oksigen qutarır, bitir. Onlar oksigensiz. Vay, vay, vay. Ərnat bəy, mən maraqlıdır, bilirsiniz nə? Siz bax, getdiniz, qalxdınız, zirvəyə qalxdınız. Yəni, təhlükə, bilirsiniz ki, qalxanda da təhlükə var, düşəndə də təhlükə var, yolda nə ilə qarşılaşacaq, bilmirsiniz. Zirvəyə qalxdınız, nə baş verir sizdə? Yəni, qalxdınız zirvədəsiz, nə olur onda? Eyfariya. Nə eyfariyası? Nə olur da, necə, sevinirsiniz, qışqırırsınız, neyinirsiniz? Öz məqsədə çatmışsınız siz. Məqsədə çatmışsınız. Getdiyin bütün o yol boyunca, yəni, sənin məqsədin ora çatmaqdır. Yəni ondan qabaq deyəsən onun üçün hazırlaşırsan və yəni bu sənə bir rahatlıq verir ki, yəni sən qoyduğun məqsədə çatdın. Yəni ondan sonra daha da uçur. Yəni qışqırırsın, neynirsin? Nəsə isə alpinistlərin belə bir nə bilim bu göstərişləri var mı? Yəni neynirlər orada? Mən dəmir yumruğu göstərməmişəm. Doğru da. Hər kəsdə bir cür. Bayrağı qaldırıb mən dəmir. Bayrağı qaldırırsan Azərbaycanın rəngi bayrağına. Yaş məsələsinə toxunsaq İsrafil bəy. Neçə ildir artıq alpinistsiz? 23 il. 23 il. Bu 23 il nə vaxt bitəcək? Yəni, alpinizm yaş həddi var yoxsa yox? Bu mənlik deyil. Sizi deyil. Axıra qədər, sona qədər. Sona gələr inşallah. Bəs yaxşı yetişdirdiyiniz gənclər, sizə müraciət edənlər ki, mən də alpinist olmaq istəyirəm filan. Xoş gəlsinlər. Xoş gəlsin. Sağ olun, əlbəttə. Rinat bəs siz? Nə vaxt bitirəcəm yəni? Bəli, belə bir fikir var yoxsa sizdə? Yox, yəni, elə bir fikir yoxdur. Elə bir fikriniz yoxdur. Bəs ən qarşıda duran məqsəd ki, mən mütləq şəkildə o zirvəni fəth eləməliyəm. Hara getmək istəyirsiniz, hara qalxmaq istəyirsiniz? Bir çox zirvələr var. Hal-hazırda hazırlaşdığım Everestdir, oksigensiz. Oksigensiz? Bəli. İsrafil bəy, sizdə də eyni. Yox. Yox, başqa hara? Everestin söhbəti qutardım, 15 il bundan qabaq. Artıq mənə üçün. Mənə üçün çox güman ki, K2 çox maraqlı bir dağdır, dünyanın ikinci dağı. Ən mürəkkəb, ən çətin, ən bənəçi də... Allah, mən məqsədim var, bugünə davam gecəyəcəm, liftlər də işləmir, 14-cü mərtəbəyə qalxmalıyam. Mən onu fəth eləsəm 14-cü mərtəbə. Yaxşı hazırlaşma prosesdir. Oksigen filan bəkə götürdüm özümdən. Şərpasız. Yemək filan götürərəm. Qida məsələsinə toxunaq, dostlar. Oraya gidəndə özünüzə hansı qidaları götürürsünüz? Kebab filan güman ki, olmur da orada da. Yəni, başqa hansısa qidalardan istifadə edirsiniz? Daha kalorili mi, yoxsa əksinə? İstəyirəm, bunu cavablandırasınız. Hər ikinizə bu uyğunluqsa sual. Buyurun. Çalışırıq maksimum yüngül qidaları götürək. Çünki belə bir zirvələrə qalxdığın zaman çanta çox ağır olur. Çünki sənin ləvazimat ipdi, nə bilim, çoxlu ləvazimatın olur. Həm də yeməyə də daha çox güc versən, çanta çox ağır olur. Çünki qalxdığın hündürlük və çətinlik səni getdiyicə, yəni hər qalxdığın bir metrdə sənin o ağırlığı, bir qramın ağırlığını hiss edilir. Çəki deyirsiniz, yoxsa yüngül yemək nəyə nədir? Yüngül yemək çəkini. Çəkini nədir? Çəki sublimirvanı, hansı ki, yəni sublimatları götürürük, maksimum çalışırıq, yəni belə bir qidaları götürürük. Yəni aşlan, ləvəngin, filan, bunlar gezir. Yox, yəni konservadı, nə bilim, hansı ki, dəmir qablazad, bunlar maksimum çalışırıq, götürməyək. Ət məhsullardan maksimum, nə idi, kapçonlu, belə deyidi, yəni belə kapçonlu məhsullu. Sabi bəy, sizdə də eynidir, yəni bütün alpinistlər də eynidir. Mən qanunları, bu il qanunları pozdum, çünki bezdim bu sublimatı yeməyə konservaları. Mən deməli, Azərbaycanda adını çəkə bilmirəm televiziyada, amma gördüm ki, satışda var gözəl balaca konserva formanda dolma. Onu götürdüm, birinci və ikinci kampda gözəl bir ləzzət mənə verdi. İsti suya saldım, 3 dəqiqə saxladım, gözəl dolma yedim. Dolma yedim. Yarpaq dolması, üç bacı. Yarpaq dolması, qatı da görmüşüz özünüzdən. Yaşayış budur. Mən maraqlıdır, ən təhlükəli anlarınızı qısa-qısa istəyərdim ki, deyəsiniz ki, ən təhlükəli, hətta özünüz qorxmuşsunuz ki, vəssalam, yəni bitdi, bura qədər idi.
çıxdı? Qarışqından düşəndə, iki dəfə. Necə oldu bu? Aşağı düşəndə qarışqın vurdu mənə. Neçə saat? Saat aldı. Yox, orada bir saniyələr də gəlirdi. Orada bir... Mən həmişə... Şadam ki, o vaxtı, həmin vaxtı mən orada demək kəndir vardı, o ip vardı, özümü vaxtında bağladım. Çünki heç gözləmirəm. Hətta o sizi uzaqlaşdırmadı da alpinizmdən ki, yəni... Yox, bu problem ola bilər. Gözləməmiş bir variant, o an bələnçə olub ki, biz heç gözləmirdik ki, orada qaruşquna ola bilər. Sadəcə səs eşitdim, başını qaldırdım, görüm ki, qaruşquna gəlir. Ha, gəlir. Rəhət sizdə bəl. İldirim, yəni. İldirim? Hansı ki, bizə sənin böyrünə ildirim vuranda, yəni səni ümumiyyətlə ya, belə, tok belə sıxıb saxlayanda, tərpənə bilməyəndir. İldirim qasırğasına düşəndə. Oğlu, siz dinliyorsunuz dostlar. Həqiqətən, əlimizi sıxacağım, həm İsrafil bəy sizin də. Hörmətli tamaşaçılar, insanlar təhlükəylə üzbəyüz gəlirlər və bu təhlükələrə baxmayaraq, yəni də öz sevdikləri peşə deyim buna. Bəli. Maraq deyim, hobbi deyim, sevgi deyim, bununla məşğul olurlar. Amma bəzən olur ki, insanlar hər hansı bir çətinliklə qarşılaşanda deyirlər ki, yox, bəlkə mən geri qayıdım. Əsas məqsəddir. Məqsədə çatmağa kimi yalnız və yalnız irəli. Özünüzə yaxşı baxın. Sabahın xeyir Azərbaycan proqramını izlədiniz. Hələlik, təşəkkürlər.